Salam əziz izləyicilər, riyazət seyirlər, tələbələr. Bugün yenidən sizinlə yeni bir mövzunu görüşürük. Mövzumuz yenə də ədədi üsullardan tənliklərin həllində toxunanlar və ya Newton üsulu ilə tənliklərin həllidir. Mən bu üsulun mahiyyətini şərh edəcəm, misal nümunəsi göstərəcəm və araşdıracı halları birlikdə. Tutaq ki, fx bərabərdir sıfır. Bir tənliyimin həqiqi kisi kökü AB parçası ilə təklənir. Və fx funksiyası bu parçada kəsilməz. Fərz edək ki, f'x və f2x kəsilməz törəmələri var. Kəsilməz törəmələri var. Və bu üsulun mahiyyəti ondan ibarətdir ki, vətərlər üsulunda vətərlərlə həlli araşdırırdıqsa, həlli tapırdıqsa, burada vətərləri funksiyanın qrafikinin uc nöqtələrindən çəkinən toxunanlarla əvəz edəcək. Yəni, toxunan, vətəri toxunanla əvəz edib, biz dəqiq həllə yaxınlaşmaları, təqrib həlləri tapacaq. Və qeyd edelim ki, burada da f'x və f2x törəmələrinə nəzərən iki hal ola bilər. İki hal ola bilər. Deməli, birinci halı, şəhriyyət birinci hal nədən ibarət olar, onu araşdıracaq. Və burada ola bilər f'x, bura f2x böyükdür 0. F'x, bura f2x kiçikdir 0. Birinci halda fərz eləyəcəyik ki, f'x, bura f2x böyükdür 0-dan. Yazırıq birinci hal. Birinci hal. F'x, bura f2x böyükdür 0-dan. Və bu halda fərz edək ki, A halında, bu deyək A halı, birinci halın özü də iki hal ayrılır, A halında bir də bir hal. Mən bunu simmetrik olaraq burada hər ikisini paralel birgə şərh edəcəm və göstərəcək. Deməli, fərz edək ki, burada f'x böyükdür 0-dan, f'x də böyükdür 0-dan, f2x böyükdür 0 və fa kiçikdir 0. fb böyükdür 0. Birinci halın da a hissəsində bu. İkincidə də uyğun olaraq göstərəcək ki, ikinci halda b halında f'x kiçikdir 0, f2x kiçikdir 0 və fa böyükdür 0, fa böyükdür 0, fb kiçikdir 0. Paralel olaraq, çünki bir üçün alacaq üsulu yaxınlaşmanı və B halında da, A halında da tapılan təqribi həll hər ikisini ödəyəcək. Və hər ikisinə uyğun əyaniliyi artırmaq üçün mən həndəsi təsvirlərini göstərəcəm ki, məsələnin həlli tam aydın olsun. Birinci hala uyğun şəklini çəkirəm, funksiyanın tənliyin göstərildiyi aralıq vasitəsilə funksiyanın qrafikini həndəsi təsvirini verəcəm. X, O, Y, düzgahlı Descartes koordinasını çəkirik. Dediyimiz kimi, fərz edək ki, əyri birinci A halında bu şəkildədir. Bu olsun A nöqtəsi, bu A. A, F, A nöqtəsi. Bu isə B. B, F,
B nöqtəsi olsun. Və burada biz birinci halda toxunanları çəkəcəyik. Həl hardan yaxınlaşırsa, onu başlanış nöqtəni məsələn burada çəkəndə görəcəksiniz ki, bunu B0-la işarə edirəm. Uyğun olaraq B1, B2 nöqtələri arası yaxınlaşır. Bu koordinatı da göstəririk. Bu B nöqtəsi, A nöqtəsi. Bu B nöqtəsi. Tənliyin kökünü, dəqiq kökünü kiçikləşər və əyrinin apsis oxunu kəsdiyi nöqtəyə bura deyək kiçik, tənliyin dəqiq həlli. Həqiqi dəqiq həlli kiçikləşər eləyək. Və burada uyğun olaraq qiymətləri çəkirəm, bura olacaq F, A qiyməti funksiyanın F, B qiyməti olacaq funksiyanın və burada toxunanlar. Gəl bir halı əsas nəzərdən keçirək. Deməli, uc nöqtələrdən çəkilən toxunanlar hansı AB parçasından keçirsə, hər o ətrafda, yəni o nöqtənin ətrafında araşdırılır. İndi A nöqtəsindən toxunanı çəksək biz, A nöqtəsindən toxunanı çəksək, buna deyək, N nöqtəsi kəşfə nöqtəsinə. Və gördüyünüz kimi, çəkilən toxunan A nöqtəsindən, funksiyan qrafik olan əyriyə çəkilən toxunan AB parçasından keçmədi. Deməli, bizim axtaracağımız bu toxunanla biz həlli axtarmayacaq. Və B nöqtəsindən toxunanı çəkirəm. B nöqtəsindən toxunanı çəkdik və apsis oxundan çəkilən toxunanın kəsişmə nöqtəsinə X1 deyirik. Burada B nöqtəsini biz başlanğıc halda olduğuna onu X0-la işarə edirik. X0-la işarə edirik bunu. B bərabərdir X0-a. N nöqtəsi burada budur. Kənara düşən nöqtə B bərabərdir X0-a. Hər yaxınlaşan X0, X1, X2 həqiqi dəqiq həllə doğru sağdan yaxınlaşma olacaq. Yəni, yaxınlaşmamız olacaq sağdan. Sağdan yaxınlaşıb, dəqiq həllə doğru bu cürə yaxınlaşacaq. Və burada bu toxunanı çəkdik. Toxunanlar ordinat oxuna paralel, ordinat oxuna paralel əyrini kəsənə qədər X1 nöqtəsindən düz xətt parçası çəkirik və kəsişmə nöqtəsi əyri ilə bu paralel düz xətt parçası kəsişmə nöqtəsini B1 ilə işarə edək. Bax, elə bir B0, B1, B2 dəqiq həllə yaxınlaşma ardıcıllığı naminə işarə elədik. Bu X1 nöqtəsidir. Və bu nöqtədən də toxunanı çəkirik. Toxunanı çəkdik. Və bu alınan yeni nöqtəyə, bu X2 nöqtəsi deyək. Və bu proses bu qayda ilə davam etdirilir. Buradan da paralel qaldırsa, bu olacaq B2 nöqtəsi və s. X0, X1, X2 ardıcıl yaxınlaşır tənliyin dəqiq həllində. Bax, şəkil bu formada göstərilir. Bu bizim funksiyanın özüdür, fx-dir, bu əyri. Nöqtələri çəkdik. Hər bir şey burada göstərilir. Və mən bunu göstərəndən sonra indi burada sağ tərəfdə bunun ispatını, yəni düsturunu çıxardım, sonra B halı üçün, yəni B halını da çəkək şəkili, onda yuxarıda biz bunun düsturunun çıxarılışını, təqribəlinin tapılmasını göstərək. Və
Bir halında grafik olacak bu şekilde. Düzcalı Descartes koordinasyonu çekirik. X, O, Y. Ve burada düzcalı Descartes koordinasyonu çekenden sonra tutar ki eğri verili bu şekilde. Ve ucu noktaları qeyd edirəm. A, A, F, A. Bu olacaq B nöqtəsi. B, B, F, B. Çəkmə nöqtəsini, funksiyanın qrafikini çəkmə nöqtəsini dəqiq həlli sinyal işarə edirik. Nöqtələrin koordinatlarını göstəririk. A nöqtəsi, bu B nöqtəsi uyğun olaraq ordinat funksiyanın qiyməti F, A və bu birisi də olacaq F, B. Oldu F, B. F, B. F, B qiyməti də oldu bu şəkildə. Və indi toxunanları çəkəcəyik. Toxunanları çəkək görək, hansı ucdan, əyrinin hansı ucundan çəkilən toxunan həllin tapılmasına şərait yaradır. İndi A nöqtəsindən toxunanı çəkirəm. Fikir verirseniz görürsünüz ki, A nöqtəsindən çəkilən toxunan AB parçasını kəsmədi və burada bir N nöqtəsində absis oxunu kəsdi. Deməli, bu toxunan vasitəsilə biz həll araşdıra bilmərik. B nöqtəsindən toxunanı çəkirik. B nöqtəsindən çəkilən toxunanı göstərir. B nöqtəsindən çəkilən toxunan oldu bu və B nöqtəmiz burada B nöqtəsi bu nöqtədir, koordinatı B nöqtəsinin. Burada yeni nöqtə aldıq. B bərabərdir, x0 deyirik buna. Yeni kəşmə nöqtəsi çəkilən toxunanın B nöqtəsindən absis oxu ilə kəşmə nöqtəsinə x1 nöqtəsi deyirik. Bax, bu şəkildə göstəririk. Deməli, toxunanı çəkəndən sonra indi mən ardıcıl olaraq həllin yaxınlaşmasını göstərəcəm. Və burada paralel olaraq buradan mən ordinat olaraq paralel düzxətt parçasını çəkirəm. Və burada qrafiklə kəşmə nöqtəsindən toxunan çəkirik. Absis oxunu kəsəcək bir x2 nöqtəsində. Bax, bu x2 nöqtəsində kəsəcək. Fikir versəniz, görərsiniz. Burada x0 nöqtəsi, x1, x2 dəqiq həllə doğru yaxınlaşır və həll bu ardıcılıqla gəlir. İndi burada da funksiyamız deyək fx idi. Göstərək, bu b0 deyək yaxınlaşma sağdan olduğuna görə burada da göstərir ki, sağdandır yaxınlaşma. Sağ tərəfdən yaxınlaşma olur. Hər ikisində metodika qayda eynidir və bundan sonra biz artıq həllin tapılmasını tapa bilərik. Riyazi analizdən bizə məlumdur ki, verilmiş bir nöqtədən keçid toxunanın tənliyi aşağıdakı kimidir. Məsələn, mən ümumi şəkildə onu yazacağım, sonra öz halımıza uyğun yazacaq.
x0 f(x0) noktasında y beraber f(x) funksiyasına çekilen tokuna y-f(x0) beraber f'(x0) vurulsun x-x0 düsturunla təyin olunur. İndi biz burada bu şəkilə əsasən baxanda A nöqtəsindən B nöqtəsindən çəkilən toxunanlarla yanaşdıq həllə və onda bizim həmin toxunanda absis oxunu kəsir x1 nöqtəsində. B nöqtəsindən çəkilən toxunan onda olacaq y-fb bərabərdir f'b x-x-b x-b və burada x1 nöqtəsində toxunan kəsirsə absis oxunu onda x bərabərdir x1 olduqda y bərabərdir 0 olur və bunu biz nəzərə alsaq alıram mənfi fb bərabərdir f'b vuraq x-b. Artıq bu silə bilərik bu hissəni və buradan alıram mən belə bir f'x-b bərabərdir mənfi fb bölünsün f'b. Buradan da alırıq ki, x bərabərdir b-fb bölünsün f'b. Nəzərə alsaq ki, b bərabərdir x0-a, onda buradan alır b bərabərdir x0 olduğunu nəzərə alsam, sonuncu ifadədən alıram, x də bərabərdir x1 yazdır, bu x1 olur, x bərabərdir x1 və oldu bu şəkildə. x1 bərabərdir x0-ı da sonuncuda nəzərə alsam, x1 bərabərdir, b-nin yerinə x0 yazırıq, x0, çıxaq f(x0) bölünsün f'x0. Buna deyəcəm 2. Beləliklə biz birinci yaxınlaşmanı tapdıq. Birinci yaxınlaşmanı tapandan sonra bizim parçamız AB yox, AX1 parçası olacaq. Deməli olacaq, AX1 parçası olacaq. Biz AX1 parçasında da Newton üsulunu tədbiq eləsək, onda alacaq analoji qaydı ilə x2 bərabərdir. x1-fx1 bölünsün f'x1 və buna deyək 3 düsturu. Artıq misalın həlli, deməli məsələnin həlli tapıldı. Mən qrafikləri silə bilərəm. Prosesi bu qayda ilə davam etdirsək, n-ci, n plus 1-ci yaxınlaşmaları tapa bilərik. Və deyək, n plus 1-ci yaxınlaşma bu halda prosesi davam etdirsək, ardıcıl, xn plus 1 olacaq, bərabərdir xn minus fxn bölünsün f'xn. Və bu oldu 4 düsturu. Beləliklə, toxunanlar üsulunun köməyində fx bərabərdir 0 tənliyinin kökü, AB parçası ilə təkləndikdə ardıcıl yaxınlaşmanın Newton üsulu ilə tapılan həllər 1, 2, 2, 3 və 4 düsturlarından ibarət olur. Və qeyd edin ki, x0 başlanmış yaxınlaşma kimi B qəbul olunur. Ardıcıl olaraq x0 B-di, x1-i tapdıq, x2-ni tapdıq
ve s. x m plus 1 yaxınlaşmasını da artırır. Həllər ardıcıl olarak bu üsulun köməyindən bu şəkildə təyin olunur. İndi ikinci halı şərh edək. İkinci hal. İkinci halda qeyd elədi ki, f'x vuraq f2x kiçikdir, sıfır halıdır. Və burada da yenə A və B haldan ibarət, iki haldan ibarətdir. f'x A halında. Tutsaq ki, f'x böyükdür, sıfır. f2x kiçikdir, sıfır. Və eyni qaydada f a kiçikdir, sıfırdan f b böyükdür, sıfır. Bu hal a hal olsun və b halında nəzərdə tutaq, b halında f'x böyükdür, sıfır. F'x kiçikdir, sıfır halını, böyükdür, sıfır halını dedin. F2x kiçikdir, sıfır halını dedik. İndi f'x kiçikdir, sıfır. F2x böyükdür, sıfır. Çünki hasil mənfi verməlidir. Və burada f a ikinci halda böyükdür, sıfırdan. F b kiçikdir, sıfırdan. Bu halların ikisini de yine de paralel araştıracağım ve bu hal için de düsturunu çıkardım. Ve qeyd edeyim ki, bir f'x böyük 0 yazan azizden məlumdur ki, artan funksiya demektir. f'x kiçikdir 0 demektir, funksiya çöküktür. AB intervalında, parçasında funksiyanın çöküklüyünü göstərir ve fa, fb'de qiymətlər əks işarəlidir, yəni absis oxunu kəsir, funksiyanın qrafiği. Yəni bu halları bir daha təkrar edirəm ki, yadda yaxşı qalır. İndi hallara baxaq. Düzcağlı Descartes koordinat sistemi çəkirik. X, O, Y. Və əlimiz dedik ki, bu hala uyğun F, A kiçikdir, fərz edək bu şəkildədir. Bu olsun F, A nöqtəsi, A, F, A. Olacaq B nöqtəsi, B, F, B. Təliyin dəqiq həlli oldu. Kisi kökü burada dəqiq. Və ucu nöqtələri göstərirəm. Ucu nöqtələr B nöqtəsinin koordinatı B. Ona uyğun ordinatın qiyməti olacaq FB. FB bu nöqtə FB. Eyni zamanda A nöqtəsinin absisi A. Qiyməti isə A nöqtəsində F, A. Bu şəkildə göstərilir. Və burada da yenə də toxunanları çəkəcəyik və toxunanlara uyğun həllin araşdırmalıyıq. Gəlin toxunanı çəkək, görək biz yaxınlaşmamız sağdan ya soldan necə təyin olunur. B nöqtəsindən toxunanı çəkirəm. B nöqtəsindən toxunanı çəkdim. Absis oxunu AB parçasından kənarda kəsdi. Ona deyirəm N nöqtəsi. Yəni bu onu göstərir ki, bu toxunan vasitəsilə həll araşdırılmış, tapılmayacaq. A nöqtəsindən çəkilən toxunan, gəlin özümüzdə görək, bax bu
keçəcək necə? A nöqtəsindən toxunan çəkdikdə alırıq belə. A nöqtəsindən toxunanı çəkdik, tapılan həmin nöqtəyə bu kisi nöqtəsini bir də qeyd edelim, kisi nöqtəsi. Bu oldu, A nöqtəsi buradaydı, verilmiş A nöqtəsi, o x0 olacaq. A bərabərdir x0. Və yeni nöqtəmiz olacaq x1. Bax, x1, x0, x1, x2, x2-yə doğru yaxınlaşır, dəqiq həllə yaxınlaşır. Və sonradan x1-dən ordinat toxuna paralel düzlət parçası çəkirik. Əyri ilə kəsmə nöqtəsindən toxunan çəksək, bu da oldu bu x2. X2 nöqtəsi də bura düşdü. Beləliklə, burada bu A1 nöqtəsi olacaq. Bu A0 nöqtəsidir. A0, A1. Və bu prosesi bu qayda ilə davam etdirsək, bu da olacaq A2 nöqtəsi və s. Və həllin yaxınlaşması soldan olacaq. Bu halda həllin yaxınlaşması soldan sağadır. Və analoji qayda ilə biz ikinci halın B halını da göstərək. Sonra məsələnin həllini deyək. Düzgəl Dekart koordinat sistemini çəkirik. X, O, Y. Və fərz edək ki, əyri, funksiya qrafiki bu hallara uyğundur, azalandı və çökükdür. Azalan və çökükdür. Bu olsun A, A, F, A nöqtəsi. Uyğun olaraq F, A qiyməti funksiyanın kisi nöqtəsi, kəsikliyi nöqtə, təlliyin dəqiq həlli kisi nöqtəsi. Və burada B nöqtəsini göstərirəm. B nöqtəsi olacaq bu halda B, B, F, B. A nöqtəsində qeyd edək. Bu oldu A nöqtəsi. Bu da B nöqtəsi. B nöqtəsi. İndi mən göstərəcəm B nöqtəsindən çəkilən toxunanı. Diqqət edin, bax, görərsiniz ki, bax, kəsdi nöqtəni N nöqtəsində bu toxunan. AB parçasından kənarda. AB parçasından kənarda kəsdi. Deməli, biz B nöqtəsindən çəkilən toxunan vasitəsilə həll araşdırmayacaq. A nöqtəsindən toxunanı çəkək. A nöqtəsindən toxunanı çəkdik, apsis ilə kəsişmə nöqtəsini X1 ilə işarə edirəm. Onda A nöqtəmiz olacaq A bərabərdir X0. X0, X1 və prosesi bu qayda ilə davam etdirəcəyik. X1 nöqtəsindən ordinat oxuna paralel çəkib, əyri ilə kəsişmə nöqtəsindən toxunanı çəkirik. Bu oldu A1 nöqtəsi, X1 bu oldu X2 nöqtəsi, X0, X1, X0, X1 bu da X2. Və burdan sonra proses həmən qaydına davam olunur. Deməli A0, A1 və s. gəlir A2 nöqtəsi, proses bu qaydaya. Həllərə baxsanız görərsiniz, X0, X1, X2 dəqiq həllə soldan yaxınlaşır. Və bunu da göstərək ki, burada da yaxınlaşma eynidir, soldan yaxınlaşılır. Və hamısı tam aydın olandan sonra funksiyamızın qrafiki olan əyri, bu FB nöqtəsi, ordinatın qiyməti FB,
çiçekti sıfırdan, F1 çiçekti sıfırdan, FA böğütü sıfırdan, tam şekil üzere her şey aydındır. Biz artık bu hal için, bu hal için yukarını silip təqribi həllinin Newton üsulundan tapılmasını göstərə bilərik. Deməli, dedik ki, toxunanın köməyindən həll araşdırılır. Mən bir daha xatırladıram, bayaq da dedim. A nöqtəsindən çəkilən toxunan vasitədir. Və bayaq da dedik ki, toxunanın tənliyi x0, bir daha deyim, fx0 nöqtəsində çəkilən toxunanın tənliyi y-fx0 bərabərdir. f-x0 vurulsun x-x0. Bizim nöqtə A0, A, F, A nöqtəsidir. Bu nöqtədən çəkilən toxunan olacaq bu şəkildə. Deməli, olacaq y-f-a bərabər f-a vuraq x-a. Və həmin toxunan apsis toxunu x1 nöqtəsində kəsir. X1 nöqtəsində funksiyanın qiyməti 0-dır. Yəni, x bərabər x1 olduqda, y bərabər də 0. Bu şərti biz öz təlliyimizə nəzərə alaq. Bunu artıq silə bilərik. Nəzərə alsaq, onda olacaq. Y-in yerində 0 yazacaqsınız. Olacaq mənfi f a bərabərdir f-a vuraq x-a. Və burada da x-in x1, y-in 0 olduğunda x-in də yerinə x1 qoysaq, x-in yerinə x1 qoysaq, a da bərabər x0, onları burada yazıram. X-in yerinə x1, a-nın yerinə x0 olduğunu sonuncu bərabərlikdə nəzərə alsaq, buradan çıxır ki, mənfi fx0 bərabərdir f-x0 vuraq x1, x-in yerinə yazırıq, minus x0. Alırıq, buradan alınır ki, x1 minus x0 bərabərdir. x1 minus x0 bərabərdir. Mənfi fx0 bölünsün f-x0. Tapıram buradan x1'i. x1 nöqtəsi təyin olunur bu halda bərabərdir. x0 minus fx0 bölünsün f-x0. f-x0. Və bu düsturə, deyək, birinci yaxınlaşmaya, dedi, bizdə 4 var idi, bu olsun 5 düsturu, 5-ci düstur, yəni 5 düsturu birinci yaxınlaşma. Gəldik, aldıq biz, parçamız oldu AB parçası, X1B parçası. X1B parçasında Newton üsulunu yenidən tətbiq etsək, biz həlli, ikinci həlli alırıq. Gəlin, onu daha qrafiklər bizə ehtiyac yoxdur, silə bilərik. Deməli, bu parçada Newton üsulunu tətbiq etsək, x2 bərabər olacaq x1 minus fx1 bölünsün f-x1. Buna deyirik 6 düsturu. Prosesi bu qayda ilə davam etdirsək,
N plus birinci yaxınlaşma için belə bir düstur alırıq. X, N çıxaq. F, X, N bölünsün. F, ştirik, X, N. Buna da deyək 7 düstur. Beləliklə, toxunanlar üsulu, yəni Newton üsulu ilə ikinci halda təlliyin təqribi həlləri 2, 5, 6, 7 düsturların köməyi ilə tapılır. Bu da ikinci halın şərhi. İndi mən burada bir halı qeyd edəcəm. Əvvəlcə deyim ki, misal göstərəcəyik, biz buna bir misal seçəcəyik. Gəlin o misalı seçək, artıq görək misal birinci hala aid olacaq, ikinci hala o misalı həll edək. Düsturlar artıq bizə məlumdur. Misal. Belə bir misal yazıram. Kökü mənfi 1, 0 parçasında təşkil olunan kökü x kub minus 0'dan 10'da 2x kvadrat üstə gəl 0.10'da 5x plus 1.10'da 5 bərabərdir 0. Təlliyinin toxunanlar üsulu ilə toxunanlar üsulu ilə 0'dan 1000'də 1 dəqiqliklə dəqiqliklə x2 təqribi həllini tapın. Məsələnin qoyuluşunu bir də deyirəm. Mənfi kökü mənfi 1, 0 parçası ilə təkilənən bu təlliyin cəbri təlliyidir gördüyünüz kimi. Təlliyinin toxunanlar üsulu ilə 0'dan 1000'də 1 dəqiqliklə ikinci yaxınlaşması x2'nin təqribi qiymətini tapın. 50. Deməli, biləcəyik. Əvvəlcə biz funksiyanı qururuq belə. Fx bərabərdir. X kub minus 0'dan 10'da 2x kvadrat plus 0'dan 10'da 5x plus 1.5. Funksiyanı qurandan sonra biz təyin eləməliyik ki, burada parçamız da məlumdur. Bu təyinin kökü bu parçada təşkilənir. Burada funksiyanın ucu nöqtələrinin qiyməti, funksiyanın qrafikinin təyini bu məsələnin həllinin birinci halamı, ikinci halamı uyğun olduğunu təyin edəndən sonra biz qaydanı tətbiq edib təqribi həlli tapacağıq. Əvvəlcə hesab edirik parçanın ucu nöqtələrində funksiyanın qiymətlərini hesablayaq. Məsələn, burada f mənfi 1 bərabərdir mənfi 1 çıxaq 0.10'da 2 çıxaq 0.10'da 5 üstə gəl 1.10'da 5 bərabərdir mənfi 1.10'da 7 mənfi 0.10'da 2 0.10'da 2. Deməli, burada qeyd edirəm. F mənfi 1 bərabərdir mənfi 0.10'da 2. Və eyni qaydı ilə 0'da 0 yazsaq x-in yerinə parçanın savucunu 1.10'da 5. Deməli, mənfi 1'də belə qeyd edirəm. Kiçikdir 0. Bax, mənfi 0.10'da kiçikdir 0. F 0'da isə bərabər oldu 1.10'da 5'ə. Böyükdür 0. Parçanın uc nöqtələrində aldığı qiymətlər bizə məlum oldu. Deməli,
artık biz törəməni tapa bilərik, gəlin, törəmənin də işarələrini təyin edək. Ev iştirik x-i tapıram. Ev iştirik x bərabərdir. X kub minus 0,2 x kvadrat plus 0,5 x plus 1,5'in törəməsi. Alıram 3x kvadrat minus 0,4 x plus 0,5. Ve f iştirik x beraber oldu 3x kvadrat minus 0,4 x plus 0,5. Kvadrat üçerliden ibaret oldu töreme. İşte f iştirik x funksiyası. Dikkatine baksanız görürsünüz ki burada da diskriminant kiçikdir sıfırdan. Yani d beraberdir 0,16 çılsın 6. Bu da beraberdir. Mənfi 4,84. Mənfi. Demek bir çıktı. 5,. Mənfi 5,84. Mənfi 5,84. Ve bu da kiçikdir sıfırdan. Demek kvadrat üçədili. Həmin parçada. Ümumiyyətlə, bütün ədəd o. Həmişə müsbətdir. Biz təyin elədik ki, f iştirik x böyükdür 0, funksiya artandı. Bunu da təyin elədik. Və ikinci tərtib törəməni tapıram. İkinci tərtib törəmə bərabərdir. 3x kvadrat minus 0,4 x plus 0,5'in törəməsi. Elədi 3x kvadratın törəməsi 6x. Mənfi 0,4 sabitin törəməsi 0. Aldıq bu şəkildə. Bu parçada da F2 iştirik. Bak, X'in yerinə mənfi 1 qoyanda mənfi, 0 qoyanda da mənfi olur. Və bu aralığın bütün qiymətlərində F2 iştirik X kiçik oldu 0'dan. Yəni, funksiya F2 iştirik X kiçikdir 0'da burada qeyd edirəm. Kiçikdir 0'dan, bu o deməkdir ki, qabarıqdır. Kiçikdir 0, qabarıqdır. Funksiya f'x böyük 0 olduğundan artandı və qabarıqdır. Deməli, biz artıq qrafiki təyin elədik. İndi gəlin şəkili çəkək və yaxınlaşmaları tapaq. İkinci haldır, məsələn, bu hissəni artıq məsələ bilərəm, hesaba qeyd eləmişik orada. Həndəsi təsviri verirəm, tam əyaniliyi aydın olsun. X, O, Y. Deməli, mənfi 1, X alır mənfi 1 qiymətində. Mənfi 1 qiyməti olacaq, sıfırda da aldı, sıfırda aldı 1,5. Bu nöqtəmiz olacaq A nöqtəsi. Bunu da belə qeyd edə bilərik. A, mənfi 1. Mənfi 1 nöqtəsində mənfi 0,2. Apa, diqqət, mənfi 0,2. Mənfi 1, 0,2. Sıfır, mənfi 0,2. Bu A nöqtəsi burada. Nöqtəni gəlin yerində qeyd edək ki, daha yaxşı görünsün. Olacaq A mənfi 1, mənfi 0,2. Bu mənfi 1 nöqtəsidir. Bax bu şəkildə. B nöqtəsini təyin edək. Sıfır olanda 1,5. Deməli, B nöqtəsi 1,5 təqribən qeyd edə bilərik bu nöqtəyə düşdü. 1,5 B nöqtəsi 0, 1,5. Bax, nöqtəmiz oldu belə. Və funksiyanın deyək ki, artıq şəkili bizə tam aydındır. Biz məsələni həll edə bilərik.
eğri fərz edilir ki, bu şəkildədir. Gördüyünüz kimi qabarıqdır və artandır. Dəqiq həllimiz bu kəsişmə nöqtəsində ikisini göstərək burada. İkisi burada göründü. Deməli, B nöqtəsindən toxunan çəksəm mən, B nöqtəsindən çəkilən toxunan apsis oxunu parçadan, mənfi bir sıfırdan kənarda kəsdi. Bu, N nöqtəsi oldu bu. Deməli, B nöqtəsindən çəkilən toxunanla biz araşdırmayacaq həlli. A nöqtəsindən toxunan çəkdikdə, burada kisiyə daha da yaxınlaşacaq. Aha, buradan toxunan çəkdik. Bu oldu X1. X0 bərabərdir, mənfi 1. X0 mənfi 1-dir. Bu oldu, X1 də oldu bu aradakı nöqtə. X1. Beləliklə, gördüyünüz kimi yaxınlaşma sağdan sola, soldan sağa gəlir. Qoyunda qeyd edək, soldan sağa. İkinci halda bayaq soldan sağa gəlir, kisiyə doğru. Və burada biz yaxınlaşmaları gəlin, tapaq. Artıq X1-i tapa bilərək, X1 bərabərdir. X0 düsturumuz belədir ki, F X0 bölünsün, F şirin X0. Və X0 bizdə başlanmış yaxınlaşma X0 bərabərdir mənfi 1-ə. Parçanın sonucu. Qeyd edirəm, buradan alınır. X1 bərabərdir mənfi 1 çıxaq. F mənfi 1-də yazaq ki, tam görünsün. F mənfi 1, F ştirik mənfi 1 bərabərdir mənfi 1 minus F mənfi 1-də mənfi 0-dan 10-da 2, mənfi 0-dan 10-da 2 bölünsün F ştirik, F ştirik mənfi 1. F ştirik mənfi 1 funksiyanın törənməsində qiyməti. Onu kənarda tapa bilərik. F ştirik x-imiz belə idi. F ştirik x bərabərdir 3x kvadrat minus 0,10'da 4x plus 0,10'da 5. Və F ştirik mənfi 1 olacaq 3 plus 0,10'da 4 plus 0,10'da 5. Bu da bərabərdir 3 tam 10'da 9. Tapdıq. Yazır 3 tam 10'da 9 qiymətin yerinə. Və nöqtəni nəzərə alsaq, bu mənfi işarəsi mənfi olacaq. Mənfi 1 üstə gəl. Bunda kəsin sürət və məxrəcini 10'a vursam 39'da 2. Və bunun hesabını, cavabını yazacaq. Mənfi 1, 0'dan 1000'de bir dəqiqliyinlə olduğundan mən yazıram 0'dan 0, 51, 3. Bu da bərabərdir mənfi 0'dan, mənfi 0'dan 94, 87. 94, 87. Yuvarlaqlaşdırsaq, olacaq 0'dan, mənfi 0'dan 94, 9. Mində bir dəqiqdən yuvarlaqlaşdırında 8-dən sonra 7-dir. 8-də yuvarlaqlaşdırında 7-dir. Bir əlavə olunur, olur. X1-i tapdıq. X1 təqribən bərabərdir. Mənfi 0-dan 949. X1-i tapdıq. İndi X2-ni tapa bilərik. Gəlin X2-ni tapaq. Silək biz, şəkili silə bilərik. X1-i də qeyd eləmişik orada var. Deməli, bu tərəfi silə bilərik. X2 bərabərdir, düsturumuzu yazırıq. X1 minus F X1 F ştirik X1
İkinci yakınlaşma bize lazım tamam. Ondan sonra artık kıymet tabii tapılmış olur. Kıymetler nezere alıram. X2 beraberdir. X1'in kıymeti təqdiri -0'dan 949 çıx Fx1'deki kıymet F -0'dan 949'daki kıymet bölünsün F'lik -0'dan 949'daki kıymet. Bunun neticesini tapmışıq, onu nəzərə alaq, yazaq. Olacaq bərabərdir. -0'dan 949 bu nəticə bizə verəcək 0 üstəgəl 0'dan 0 0 26 və bərabər oldu -0'dan 94 64. Bunu da mində birə qədər yuvarlaqlaşdırsaq -0'dan 94 7. Başdan 4 burada 6 qalır. Çünki 4 5'ten kiçik olduğuna görə burada yuvarlaqlaşdırma qaydasına görə əlavə olunmur. Cavab x2 təqribən bərabərdir ikinci yaxınlaşma. -0'dan 946. -0'dan 946. x1 -0'dan 949, x2 0'dan -0'dan 946. Beləliklə tələb olunan məsələdə cavabı təyin elədik. Bu üsulun mahiyyəti haqqında bu qədər. İndi mən sizə bu məsələni həll edəndən sonra bir halı qeyd eləmək istəyirəm. Yəni bir qeyd demək istəyirəm. O qeydi də deyim, sonra dərsimizi yekunlaşdırım. Yazıram qeyd. Qeyd nədir? Xəta haqqında deyəcəm mən. Xətanın qiymətləndirilməsi üçün ümumi düstur burada necədir? Ümumi düstur belədir. Kiçik dəqiq həll minus xn kiçikdir bərabər olmalıdır. M-də f-ştirik fx0. Fx0. Və bunu mən indi xn. Düstur olacaq bizə 7 var idi, 8-ci düstur. 8 düsturu köməyindən xətalar tapılır və burada qeyd edək. Gözlə, bu ümumi hal üçündür. M bərabərdir burada. A minimum AB parçası üzrə modulda F'x. Bu şəkildə təyin olunur və qeyd elədim ki, x-i verilən tənliyin dəqiq həqiqi köküdür. Həqiqi köküdür. Və bununla da verilmiş toğnanlar üsulüylə ümumi şəkildə xətanın tapılması üçün bu qeydi yazmış olur. Və qeyd edin ki, ümumi şəkildə yazılan bu xəta üçün bu düstur vətərlər üsulu içində doğrudur. Deməli, vətərlər üsulunda da 8 düsturundan xətanı tapmaq üçün istifadə etmək olar. Bununla da mən dərsimizi bitmiş hesab eləyirəm. Sağ olun, yeni dərslərdə görüşərik.